Salam uşaqlar, bugün cimlə işləyirik və bizim 16-cı audio mətnimizdir. Deməli, videolarım davamlı olması üçün sadəcə bəyənməyiniz və abunə olmağınız kifayətdir. Tak, gəlin başlayaq. Mətnimizi dinləyək, ondan sonra da mən tərcüməsini verim və ondan da sonra həmişə kimi suallara cavab verərik. Муравьи – крошечные создания, обычно меньше 2 сантиметров в длину. Они могут быть разных цветов – черные, коричневые, красные и желтые. У муравьев, как и у других насекомых, по 6 ног. На голове глаза и усы. У них тонкая талия, стебелек, который разделяет тело как бы на две части. Муравьи постоянно общаются между собой. Можно увидеть муравьев, которые касаются друг друга усами. Так они разговаривают. У муравьев очень хорошая память. Они способны к обучению и делают это намного быстрее остальных насекомых. Они хорошо различают геометрические фигуры. Муравьям под силу самые сложные коллективные работы. Они дружно строят гнезда. Вместе тащат добычу в гнездо. Муравьи живут в гнездах-муравейниках. В верхней части муравейника живут солдаты. Они охраняют все входы и выходы в муравейники. Немного глубже муравьи рабочие, которые занимаются постройкой и ремонтом муравейника. В самом центре муравейника живет муравьиная царица. Она откладывает яйца. А вокруг нее живут муравьи-няньки. Муравьиная царица может прожить до 20 лет. Belə uşaqlar, deməli dinlədiniz və mən indi tərcümə edim, görək söhbət nədən gedir. Deməli, qarışqalar çox kiçik bir canlılardır. Adətən uzunluqları 2 cm-dən azdır. Onlar müxtəlif rənglərdə ola bilərlər. Qara, qəhvəyi, qırmızı və sarı. Digər həşəratlar kimi qarışqaların da 6 ayağı var. Başlarında gözləri və bığcıqları mövcuddur. Onların da nazik bil hissəsi, yəni gövdəni sanki iki hissəyə ayıran nazik bir saplaqları var. Qarışqalar daima bir-biri ilə ünsiyyətdə olurlar. Qarışqaların deməli bığcıqları ilə bir-birinə toxunduğunu görmək olar. Deməli belə deyək də, onlar deməli belə danışırlar, yəni. Qarışqaların yaddaşı çox yaxşıdır. Onlar öyrənməyə qadirdirlər və bunu digər həşəratlardan xeyli tez edirlər. Onlar həndəsi fiqurları yaxşı ayırd edirlər. Qarışqalar ən mürəkkəb kollektiv işlərinin öhdəsindən gələ bilirlər. Onlar dostcasına yuvalarını qururlar. Birlikdə deməli ovu yuvaya daşıyırlar. Qarışqalar deməli qarışqa təpəsi adlanan yuvalarda yaşayırlar. Muraveynikdə qarışqa təpəsinin yuxarı hissəsində əskərlər yaşayır. Sonra deməli onlar belə deyək də, deməli onlar qarışqa təpəsinə bütün giriş və çıxışları qoruyurlar. Bir qədər dərində qarışqa təpəsinin, yəni tikintisi və təmiri ilə məşğul olan işçi qarışqalar yerləşir. Qarışqa təpəsinin tam mərkəzində isə qarışqa kraliçası yaşayır. O yumurta qoyur, onun ətrafında isə daya qarışqalar yaşayırlar. Qarışqa kraliçası 20 ilə qədər yaşaya bilər. Belə və indi gəlin deməli bizim suallarımıza keçək. Elə bilirəm ki, yəni aydın sizə izah edə bildim. Sual belədir. Определите основную мысль текста. Əsas ideya. Gəlin oxuyaq və baxaq. Забота муравьев, yəni qarışqaları deməli qayğı. Так, особенности крошечных насекомых, kiçik həşəratların xüsusiyyətləri. Муравьиные гнезда, qarışqa yuvası. Общение муравьев между собой, qarışqalar arasında ünsiyyət и роль муравьиной царицы və qarışqa kraliçasının rolu. Əlbəttə ki, yəni əsas söhbət bizdə
Nədən gedirdi? Əlbəttə ki, особенности крошечных насекомых deyiriksə, biz B variantını seçirik. 64. Определите верное утверждение по тексту. Длина муравьев составляет меньше 2 сантиметров. Так, yəni düzgün mətnə uyğun cümləni seçməliyik burada. Так, длина муравьев составляет меньше 2 сантиметров. Deyir ki, qarışqaların uzunluğu 2 santimetrdən azdır, düzdür. Так, deməli biz A variantını seçə bilərik. Məsələn, deyir ki, muravi ne могут разговаривать между собой. Özləri deyir, bir-biri ilə ünsiyyət qura bilmirlər də, yəni danışa bilmirlər. Amma biz bilirik ki, də, yəni onlar danışa bilirlər də bir-biri ilə, yəni. Sonra məsələn deyir ki, muravinная царица живет больше 20 лет. 20 ildən çox yaşayır. Görürsünüz, burada hamısı deməli düzgün deyil. Bircə A variantı burada uyğundur. Определите верный ответ на вопрос по тексту. Burada da кто охраняет вход и выход в муравейник? Deyir ki, kim giriş və çıxışı kim qoruyur deyə sual verir burada. Biz də mətndən bilirik ki, muravi soldat, əskərlər, düzdürmü? Так, 66-da muravi, так, дополните предложение информации из текста. Yəni biz davam etməliyik bu cümləni. Muravi bывает разных цветов. Qarışqalar deməli müxtəlif rənglərdə olur deyirsə, əlbəttə hansı черный, коричневый, красный и желтый deyə bax A variantı burada düzdür. Çünki burada zеленый yazılıb, bir də белый yazılıb, görürsünüzmü? Deməli черный, коричневый, красный и желтый. Qara, qəhvəyi, qırmızı və sarı. Так, 67-də определите неверное утверждение, yəni düzgün olmayan. Ремонтом муравейника занимаются муравьи рабочие. Deyir ki, işçi qarışqalar, deməli qarışqa yuvasının təmirinə cavab verdi. Дальше. Так. Düzdür. У муравьев по 6 ног, düzdür, 6 ayağı var. Muravi не могут различать geometrические figуры. Burada da deyir ki, qarışqalar, yəni həndəsi figurlara aid edə bilmirlər. Amma biz bilirik ki, bu düz deyil. C variantıdır 67-də. И дополните предложение словами из текста. Tamamlamalıyıq. Muravi общаются между собой. Qarışqalar bir-biri ilə ünsiyyət qururlar. Necə qururlar? С помощью усов. С помощью усов deyə davam edə bilərik. Belə uşaqlar, sağ olun, görüşərik.